Yeni Azərbaycan Partiyasının təşkilatçılığı, iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin tərəfdaşlığı ilə Böyük Qayıdış İlham Əliyev siyasətinin tənqidən azadlı konfransı keçirildi. Konfrans həmçinin Şimaldan azad edilmiş ərazilərə Böyük Qayıdışa dair birinci dövlət proqramına həsr edilmişdi. Konfransda bir çox qurumların rəhbərləri, millət vəkilləri və digər qonaqlar iştirak edirdi. Tədbirə giriş sözü ilə açan Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəz aparatının rəhbəri Tahir Budaqov Böyük Qayıdış çərçivəsində həyata keçirilən işlər barədə danışdı. Azərbaycanın 2030-cu ilədək beş milli prioritetdən biri işğaldan azad edilmiş ərazilərə böyük qaydışın təmin edilməsidir. Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə təsdiqlanan Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qaydışa dair birinci dövlət proqramında əksini tapan vəzifələrin ardıcıl olaraq yerinə yetirilməsi bu istiqamətdə qarşıda duran hədəflərə çatmağa imkan verəcək. Böyük qaydış proqramı çərçivəsində görüləcək işlər həmin ərazilərdə iqtisadi fəallığın təmin olunması və ekoloji vəziyyətin yaxşılaşdırılması baxımından mühüm əhəmiyyətə malik olmaqla yanaşı, sosial yönümlü iqtisadiyyatın inkişafına, o cümlədən məşğuluğun artmasına, əhalinin rifahının yüksəlməsinə əlavə imkan verəcək. Tədbir digər qonaqların çıxışları ilə davam etdirildi. Sonda konfrans iştirakçıları adından Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət qəbul edildi.